Salam dostlar, hoş gördük her birinizi. Bugün yine yeni için hazırlık salatı hazırlayacağım. Yolka salatlı salatımız. Görkemli yolka formasında sade tatlı bir salatlı. Bir de yine pilav hazırlayacağız. Bu da maraqlı, kebap pilav adlanır. Hazırlayaq dostlar, başlayaq. İnşallah ki beğenirsiniz. Demek pilav için bize lazımdır. Toyuğun böyle bud dibi. Arasına göbelek, koz ləpəsi, duz istiyor kururuq. Pulov da ayrı pulovdur, zirnişli, şimşli pulovdur. Salatımız için de lazımdır. Toyuğun döş filesi, koz ləpəsi, demek qara kişmiş, qara gavalı. Bir de göbelek, duz istiyor, xama mayonez var. Dekor için de şüyük lazımdır. Ala bir şey mi? Dostlar pişiğimiz ana baladır. Demek bu anadır bu bala. Bala anadan maşallah büyüdür. Yaxşı yemeyen hesabına göre necə kökəlmiş. Dostlar demek bu dibinin bak, bu orta hissəsindən göbələk için yer hazırlayırıq. Yani göbələyi bunun içine dolduracağıq. Demek dostlar bu dibini sos hazırladık. Bu sos da hazırlayırıq. Təxminən bir 2 saat belə qalsın. Demek yarım kilogram göbelek götürmüşüm. Hamısını bir yerde kovururam. Demek yarısını vuracağım salata, yarısını vururam. Toyuğun içini doldurma kebaba. Evvelce yaxşı yuyaq, qabığını soyaq. Thank you.
Düyünü de 1-2 saat bundan qabaq duzlu kaynar suyla ıslatmışam. İndi 1-2 dəfə suyu çəkək, dökək pişsin. Qazma hazırlayıram dostlar. 2 xörək qaşığı un, 3 ədəd yumurta. Yəkən qatıq. Zövqə görə duz. Bir də bişirin düyümüz, biraz düyüdən batacaq. Dostlar, zirnişdi. Özümüz yığıb qurutduğumuzdandır. İndi aşımız üçün istifadə edəcəm. Dostlar, pulov dəmləyəndə pulovun yaxşı çıxması üçün baxın, düyünü belə belə səpməliyik ki, içi, yəni boşluq qalsın, dəndən çıxsın. Bir də qazanım yerə vurmaq olmaz. Yəni içində hava qalanda çox gözəl pulov çıxır, düyü dəndən olur.
aralarına da erinmemiş kereyağdan koyduk. Şimdi de kaynar suyuyla 2-3 dəfə yudum. İndi belə bir dənə salatan arasında töküb dəmə qoyuram ki, yani düyüyə qarışmasın. Ayrıca üzərində bəzək eləmək üçün. Həm də adam var ki, sevmir kişmişlə. Yani belə edə bilərsiniz. Bir küncündən qoyuruq. Belə dəmlənir. Aşın bir iki yerinden belə bıçaqla aralayırıq. Haradasa yarım istəkən qədər də qaynar su dökürük. Töyüğün döşətini belə didirik. İstəsəz bunu mikserinə də keçirə bilərsiniz. Kişmişlə də qara gavallı isti suyla ıslatdıq biraz. Şişsin, ıslansın. Demə salatımız üçün olanın toyuğun döş birəsini diddim. Kişmişimizlə gavalımızı qatırıq. Damaq dadına uyğun biraz qara istiyot. Duzu çox vurmuram. Vabşi vurmayacağım duz. Çünki mayonezi də duz var. Toyuqda da pişirmişəm. Göbələk də töymüşəm deyə duz vurmuram. Qovurduğumuz bu göbələkdən təxminən 4-5 xörək qaşığı da göbələk qovurması dökürəm. Amma elə edirik ki, yağın yağsız yerindən olsun.
Mayonezimizi de az az dökürük. Mayonez xama karışıqdı. Qoyuruq soyuducuya en azı bir yarım saatdan çox soyucuda dursun. Biz yemeğimizi hazırlayana kadar sonra forma veririm. Göbelek doldurduktan sonra dostlar böyle çöpe takırıq, çöpte pişirmeliyik.
Quşlar elə oxuyur, sanki elə bir yazın gəlişini bildirir. Bu da qış quşlardır yəqin. Dostlar, bu da mənim sayda göbələkli yolka salatım. Həqiqətən çox gözəldir. Hazırlayan hər kəsə nuş olsun. Bu sırf özümün Aynurəyin mətbəxinə aid bugünkü yeməklərimiz kanalımıza məxsus. Demək, göbələkli kebab pulu, göbələkli şam ağacı salatımız. Buyurun hazırlayın. İnşallah siz də bəyənərsiniz. Zirmişli lak yazardadır. Kazmağımıza baxaq gerek mi halladı. Kazmaq da güzel. Kazmaq lak güzeldi. Doğrayaq. Sizin kebap pulunuz. Hoş olsun. Birinci salatımızın tadına bakın. Sonra aş. Aydın bu boş kalmıyor.
Əsas görək, ətimizin içində göbələklə qadın ətəridir. Həqiqətən dostlar, əladır, hazırlamağa dəyər. Demək olar ki, bu resep heç bir yerdə yox. Şəxsən, bunu bugün özüm öz fikrimlə, ideyamdan etdim ki, belə bir şey edək. İzləyicilərə də fikir olsun. Həqiqətən göbələk, qoz ona bir tam, qeyri-adi tam verir. Həm kömürdə bişməyi, xüsusi bir gözəl dadı var. Öz haqqınızı halal edin, hazırlayınmış olsun. Like etməyi də unutmayın dostlar. Dostlar, üzüm mürəbbəmizdir, öz həyətimizdən olan üzüm, sanki ağ gilas dərəvi, necə gözəl alınıb. Bir dəfə bunu bişirəndə xanımlar yazdı ki, vay, suyu çox duru oldu, qızqıracaq. Baxın, açmışam ki, mən qeyd edirəm ki, bişirdiklərimin hamısını qışlatsam da sizinlə bölüşəcəm ki, baxın, görün. Qalması necədir? Baxın, görürsünüz, mətliyinə gözəldir. Bu da heyva mürəbbəmiz dostlar, bu da öz həyətimizdəndir. Eyni sağsın mı? Şirin çörek yoksa? Sağ olun.
Bunun oturdu. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Dostlar, bugün bazar günüdür, hər kəs evdədir. İstədim ki, bugün uşaqlar üçün maraqlı bir langit hazırlayım. Çay süfrəsində milli mətbəximizdən şor qoğalı eləyək. Birinci qoğalımızın xəmirini yoğuraq. Demek şor qoğal üçün bizə nə lazımdır? Xəmir üçün deyirəm 10 stəkan un, 1 dolu çay qaşığı duz, 3 xörək qaşığı duru yağ, 250 qram kərə yağı, 3 ədəd yumurtanın sarısı, 1 xörək qaşığı şəkər tozu, 2-3 xörək qaşığı xama, apardığı qədər də aid ilıq su, 10 qram da quru maya. Biraz artıq dökürəm tuzumuzu. Birinci yağla unu umadzeləyirik. Unumuzu yağla tam umadzetdik. İndi digər ərzaqlarımızı da əlavə edirik, xəmiri yoğuraq. Yarım çay qaşığı sarı kök vururuq. Üç dənə yumurtanın sarısını üzəri üçün saxlayacağım, ağını xəmirinə qatacağım.
Bismillah. Təxminən yarım saatə qədər mayalanacaq. Tam burada. Lan gittiler. Lan gitti yani biraz yumuşandık. Sonra sosunu hazırlayaq. Sos üçün də dostlar, duru yağdı, biraz kəkli otu, sarı kök. Qara istiyot, zövqə görə duz, bir də sarımsaq əzdim biraz. Közümüz düşənə qədər əsrimizin hamısını belə bastırma edək, dadı çıxsın. Biraz da kartof kebabı hazırlayıram kuyruğu ile. Kartoflarımızı birinci suda biraz
Az soğutma pişirək ki, içi yaxşı tam pişsin kebap. Kartof için de sos hazırlayacağım. Etten kalan sosu əlavə edib. Yine biraz sarı kök, sarı duz, sarımsak əlavə edək.
Boş şiş var mı? İki tane dere koyar. Bunu biraz ber çekecek. Ortaya düştü. Ne? Bak bir tane bir şey. İyi silah da tebliğ edelim. Bunun sarımsak da mı yiyelim? Ne yapsın bu 6Z? Ne yandır mı? Şimdi yavaş yavaş. Şurada tez tez fırınlık lazım. Kartonun üstüne yeri var mı? Yoksa yok, yeremek pişti mi kartonu? Dele koyarak ki karton tez pişirden soğumasın, istesin olsun. Gel nere burada site isteyeceğiz. Mangal başında içti. Verme sağ ol. Hamsına yakışı ol. İlk gün gel. Kekot olu. Geç ay şey ilk gün. Mühehli dağıtınlı. Bunun altını çeker mi? Temiz çekmeye altını. Evet. Bir şeyleri kızarmam lazım. Onu görüyorum. Bak bunu bırak pişirdik. Koy, koy pişirdik. Ver bırak şeyi. Ver sen koyalım. Gel. Gel burada, gel dur.
Kuşlar ele okuyor sanki yazın gelişini bildirir. Öyle bir yazdı. Dinləyicilər, hər biriniz əvvəlcədən təşəkkür edirəm. Çox sağ olun. Atıra qədər izləyinizə görə, dəyərli sözlərinizə görə hər birinizə minnətdaram. Göz haqqınızı halal edin. Baxan gözləriniz var olsun. Bugün də Bayroğlu təbirini at günüdür. Təbir çevirdik, əsgərliklərdir. İnşallah gələn bu vaxtı sağ salamat evde olan, evde qeyd edelim. Haralda da bütün vətən keşiyində olan əsgərlərimizi Allah qorusun. Bugünkü gündə ad günü olan hər kəsinin ad günü mübarək olsun. İki önümüzə sağlamcan, xoşbəxtli yazılır. Sağ salamat gəlsin. Amin. Qoğalın xəmiri də mayalanıb, hələ bir dəfə də xəmiri yenidən qaytar yoğurmuşam. Çünki yemək vaxtı baxdım ki, çox gəlib, bir dəfə də qaytardım. Xəmiri kündürdə çox mayalandırmırıq, yağını hazırlayaq, arasını yağlamağını. Arasını yağlamaq üçün də dostlar, demək 350 qram kərə yağını əritdim, yarım stəkanda duru yağ tökdüm, yağımız hazırdır, xəmirimizi gözlətmədən yayırıq.
Bismillah. Evet dostlar, her zaman ben belə son üstü edirəm. Son üstünü birinci kere yağına yox, belə duru yağına yağlamaq lazımdır ki, onda yaxşımır. Demek kalan kündelerimizi de, kalan 7 künden de hamısını eyni formada yağlayırız. Dostlar, sonuncu 8. künden yayıram artık. Dostlar, sonuncu künden yağlamıram. Çünkü hasta ki birinci sonsunu yağlamıştım. Artık tükende yani elə bir dəsidir yağ. İndi istədiyiniz kimi bunu rulonda pişmək olar. Belə uzun lentalarda kəsin olar. İndi mən uzun sonra kəsəcəm. Biraz da balaca mini qoğallar eləmək istəyirəm. İstədiyimiz ölçüdə kəsirik, yəni elə edirik ki, içi gözəl pişsin, yəni kəsirəm biraz xəmirdən. Dostlar, bir porsiyadan 20 dənə belə oğallarımız alındı. Yəni istəsəz bunu böyük, kiçik də edərsiniz. İndi mən bir ikisini böyük etdim. Qalanlarını da belə kiçik ölçüdə elədim ki, yəni süfrədə el olsun ki, birini götürüləndə yeyilsin. Biraz üzərinə salafan çəkib biraz dursun. Sonra içini dolduruyor. Dostlar, demək şor qoğalın içliyi də kanalımızda bir dəfə hazırlamışam var. İndi baxdım ki, evdə o günü yaxından hazırlamışdım. Tələsiydim, çəkiliş etmədim ona. Sifariş idi. Ondan hazır var. İplikdə demək
1 stekan un, yağda qovurdum, kərə yağında. Duz, istiyot, sarı kök, bir də raziyənə tökdüm. Belə qarışdırıb hazır eləmişdim. Harbisa bir həftə bundan qabaq hazırlamışam. Yəni içliyimiz hazır var. Artıq qoğallarımızı dolduraq. Böyle şirniyyat kesen aletimiz var. Onu bakın böyle üzünü yumurtaya batırıp çörek otuna batırırıq. Böyle formada qoğalların üzerine bəzəyirik. Sobamız da istidi. Demek 200 dereceli sobada 600 rejimde de pişiririm. Dostlar, kovalarımız pişti. Bugün güzel ailem için çay süfrəsi hazırlayıram. Qovalarımız hamısı pişsin. Güzel bir çay süfrəsi açıq. Hey, dansın. Bekleyin. Ne için? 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 Ne için?
kim bu mürekkez? Biri kızım gibi mürekkezini. Ben ona bakıyordum, küçüldüm. Bu malina, pişirmiş malina. Öyle de karıştırmayın. Bu kara karagat, bu da cip. Yok, piyak. Piyak. Belki yok mu? Gül mürekkezini. Gül mürekkezini, ben de hayır. Baba. Bugün daha öyle bir iyisi daha da. Bunu ikinci defa hazırladım öz suyunda. Kızım gülüm, yok limonumuz yok dedim ben. Hanım öyle bir yaya gelir. Ha. O kızlı gülüm ikinci defa hazırladı değil. Birini evvelce elece ürtetmek ilerim. İkincini öyle bir biraz kızıl gül var. Onun şeylerin suyunu sıktım öyle bir. Ne der şey kimi, gül suyu kimi. Gülah gibi hazırladım, o üstünde o gülah bunu pişirmişim. Hem rengi farklıydı. Mesela birini böyle, hala tam soymuyor. İçini göstereyim. Bakın içi de üzü kimi. Necə güzel. Qat qat. Əgər resipimi xoşladınızsa, like edin, abunə olmağı unutmayın. Əvvəlcədən hər birinizə təşəkkür edirəm. Çox sağ olun dostlar. Axıra qədər videomuzu izləməyi unutmayın. Axıra qədər izləyin ki, videolarımız irəli geçsin. Biz də gözəl resiplərimizi sizinlə bölüşük. Üzüm mü?